Selam aziz şagirdler. Mövzumuz 7. sinif coğrafya fenni üzrə böyük summativ qiymətləndirmə suallarının müzakirəsi olacaq. 26-cı sualdan başlayırıq. Venera planeti üçün doğru olanları seçin. 1-ci 62 P2 var, yanlışdır. 2 ən böyük P2 Titandır. Ümumiyyətlə bilirik ki, günəşə yaxın planetlərin, yəni Merkuri və Veneranın P2 yoxdur. 3 Dan və ya Zöhrə ulduzu adlanır. Doğrudur. 4. Atmosferi karbon qazından ibarətdir. Doğrudur. 243 günə günəş ətrafında dövr edir. Doğrudur. Günəşə ən yaxın planetdir. Yanlışdır. Ən yaxın Merkuri planetidir. Demək, doğru sıralar 3, 4 və 5-ci sıralardır. 27-ci sual. Uyğunluğu müəyyən edin. Sxemdə quruluşuna görə dağlar təsvir olunmuşdur. Birinci qırışıq, ikinci qırışıq faylı, üçüncü isə faylı dağlar təsvir olunub. Qafqaz dağları cavan dağlar olduğu üçün qırışıq dağlara uyğun gəlir. Yəni, birə A, Pamir dağları da cavan dağlar olduğu üçün qırışıq dağlara uyğun gəlir. Y, birə A və Y. İki, qırışıq faylı dağlar. Bunlar yenidən faallaşan dağlardır. Tiyanşan Altay sayan dağları və bunların içərisində verilənlərdən Altay dağları uyğun gəlir. C. 3-ə isə, yəni faylı qədim dağlara isə Əjdaha və Böyük Suayrıcı dağlar aiddir. B və D. Demək, 1-AY, 2-C, 3-B və D-dir. 28. Akkumulyativ mənşəli düzənlikləri seçin. Bilirik ki, akkumulyativ düzənliklər əsasən ovalıqlara uyğun gəlir. Fiziki xəritələrdə isə ovalıqlar yaşıl rənglə verilir. Demək, biz yaşıl rəngdə göstərilmiş rəqəmləri seçməliyik. 2. Qərbi Sibir ovalığı. 3. Mississippi ovalığı. 6. Amazon ovalığı. 8. Şərqi Avropa düzənliyi. Doğru variant 2, 3, 6, 8, yəni B variantı. 29. Morfostruktur adlanır. Morfostruktur daxili qüvvələrin fəaliyyəti nəticəsində yaranan iri relyef formalarıdır. Elə A variantı uyğun gəlir. Digər variantlarda isə əsasən xarici proseslərlə bağlı relyef formaları və yaxud da ki hadisələr təsvir verilmişdir. Xarici proseslər nəticəsində yaranan relyef formaları isə morfoskulptur adlanır. 30-cu sual. Hansı səyyahın səyahətindən sonra Odlu Torpaq Adası, Sakit Okeandakı çoxsaylı adalar xəritələrdə öz əksini tapdı və yeni yerin forması insanlara bəlli oldu? Bilirik ki, yerin kürə formada olması fikrini Ferdinand Magellan ilk dünya səyahəti zamanı praktik olaraq sübuta yetirdi və ilk dünya səyahəti zamanı həmçinin Odlu Torpaq Adası və Sakit Okeandakı çoxsaylı adalar da xəritələrdə öz əksini tapmış oldu. Doğru variant B variantıdır. Köhnə dünyaya aid olmayan qitə. Köhnə dünyaya Afrika, Avropa və Asiya qitələri daxildir. Amerika qitəsi isə yeni dünya adlanır. Yəni D variantı. 32-ci sual. Klasteri tamamlayın. Klasterdə şaxələrdə layihələndirmə, izah etmə və idarə etmə verilmişdir ki, bunlar coğrafiya elminin vəzifələrinə aiddir. Digər vəzifələri içərisində isə proqnoz verir, təsvir edir, qeyd eləyə bilərik. Doğru variant B variantıdır. 33-cü sual. Qlobus və xəritə üzərində meridian və paralellərin kəsişərək əmələ gətirdiyi şəbəkə adlanır. Meridianlar bilirik ki, coğrafi uzunluq xətləridir, paralellər isə coğrafi enlik xətləridir və bunların kəsişərək əmələ gətirdiyi şəbəkə dərəcə toru adlanır. Orbit adlanır. Orbit planetlərin günəş ətrafındakı hərəkət yoludur və yer orbiti də elif şəklindədir. Doğru variant B variantı. 35-ci sual. Bakıdan şimal qütbünə qədər olan məsafəni hesablayın. Bunun üçün kənarda belə bir sxem çəkdik. Demək, Bakı şəhəri 40 dərəcəli şimal enliyində yerləşir.
Şimal qütbü isə 90 dərəcə enlikdə yerləşir. Və bunlar arasındakı məsafəni hesablamaq üçün öncə enlik fərqini tapmalıyıq. Yəni 90 dərəcə enlikdən 40 dərəcə enliyi çıxırıq. 50 dərəcə enlik fərqi. Enlik fərqini isə biz 1 dərəcəlik meridian qövsünə, yəni 111.1-ə vuracağıq. O da bərabər 5555 kilometr. Demək, Bakı ilə Şimal Qütbü arasındakı məsafə 5555 kilometrdir. 36-cı sual. Verilmiş xətti miqyasa uyğun gələn ədədi miqyası seçin. Xətti miqyasa diqqət etsək, xətti miqyasın sağında uzunluq ölçüsü olaraq kilometr qeyd olunub. Demək ki, 1 santimetrə yer üzərində 10 kilometr uyğun gəlir xətti miqyasa görə. Ədədi miqyas şəklində ifadə etsək, kilometri o zaman santimetrə çevirməliyik. Bu da bir bölünsün 1 milyon olacaq. 3 variant C variantıdır. Yəni kilometri santimetrə çevirmək üçün 100 minə vurmaq lazımdır. Qısaca 5 sıfır əlavə edirik. 37-ci sual. Təsvirə əsasən doğru fikri müəyyən edin. Horizontallarla təsvir verilmişdir. Horizontallar bilirik ki, mütləq hündürlüyü eyni olan nöqtələri birləşdirən əyri xətlərdir və relifin təsvirində istifadə olunur. Və horizontallara perpendikulyar çəkilmiş qısa xətlər isə Bergştrix xətləri adlanır. Bergştrixlər isə relief formasını təyin etməyə imkan verir. Bergştrixlərin ucu yamac boyu enməni göstərir və bizim təsvirdə də enmə mərkəzdən kənarlara doğrudur. Yəni mərkəz daha hündürdür. Bu o deməkdir ki, bu təpənin təsviridir. Və sağda da həmin təpənin profilini qurmuşuq. Diqqət etsək, sağ tərəfdə, yəni şərq tərəfi daha dikdir, qərb tərəfi isə az meyilli olması ilə seçilir. Bunun səbəbi isə horizontallar nə qədər bir-birindən uzaqdırsa, meyillik az, horizontallar nə qədər bir-birinə yaxındırsa, orada dikliyin daha çox olması deməkdir. Variantlara baxsaq, B nöqtəsi A-dan hündürdür, yanlışdır. Çünki A daha hündürdə təpə olduğuna görə. B nöqtəsi, B variantında qərb tərəf daha dikdir. Bu əksinə qərb tərəf daha az dikdir. Çünki horizontallar bir-birindən uzaqdır. C variantı çökəklikdir, ümumiyyətlə yanlışdır. D variantı təpə təsvir olunmuşdur. Doğru variant D variantı oldu. 38, 39 və 40-cı suallar isə situasiya ilə bağlıdır. Gəlin situasiya ilə tanış olaq. Demək, situasiyada yerin günəş ətrafındakı hərəkəti ilə bağlı mətn və təsvir verilmişdir. Yerin günəş ətrafında hərəkəti zamanı 4 xüsusi gün fərqləndirilir. Bunlar fəsillərin dəyişdiyi 21 mart, yəni yaz gecə gündüz bərabərliyi günü və yaxud da ki, yaz fəslinin başlanma tarixi, 22 iyun yay gün dönümü, yəni yayın başlanma tarixi, 23 sentyabr payız gecə gündüz bərabərliyi günü, yəni payız fəslinin başlanış tarixi, 22 dekabr isə qış gün dönümü, yəni qış fəslinin başlanma tarixləridir. Və bu təsvirə əsasən biz sualları cavablandırmağa çalışarıq. 38-ci sualda yerin günəşə tərəf meyilliyi hansı xüsusi günə, yəni tarixə uyğun gəlir? Şəkilə diqqət etsək, hər iki yarım kürə üzrə, ümumiyyətlə bütün paralellərdə, yəni enliklərdə gecə və gündüzün uzunluğu bir-birinə bərabərdir. Yəni işıq ayırıcı dairə tam olaraq qütblərdən keçir. Və bu 21 mart və ya 23 sentyabra uyğun gəlir. Başqa sözlə, yaz gecə gündüz bərabərliyi və yaxud payız gecə gündüz bərabərliyi qeyd eləmək olar. İkinci sualda isə günəş hansı enlik üzərində zenitdədir?
21 Mart ve 23 Sentyabr tarihlerinde güneş şuaları ekvatora düzbucak altında düşür. Yani güneş ekvator üzerinde zenittedir. Ekvator qeyd etməliyik. 39-cu sualda yarım küreler üzrə gecə və gündüzün uzunluğu necə dəyişir? Diqqət etsək, ya hər iki yarım kürədə, yəni həm şimal, həm də cənub yarım kürəsində gecə və gündüzün uzunluğu bir-birinə bərabərdir. Yəni cavab kimi həm şimal, həm də cənub yarım kürəsində şimal və cənub yarım kürələrində gecə gündüzün uzunluğu bir-birinə bərabərdir. Bərabərdir. 40-cı sualda isə aşağıdakı enliklərə günəş şüalarının düşmə bucağını hesablayın. Təsvirə görə biz müəyyənləşdirdik ki, günəş ekvator üzərində zenitdədir. Əgər günəş ekvator üzərində zenitdədirsə, yəni 90 dərəcə bucaqla düşürsə, onda zenit bucağından enlik fərqini çıxarıq. Enlik, yəni ekvatoral enlik 0 dərəcə və 23,5 cənub enliyi 23,5 dərəcədən 0 yəni ekvator enliyini çıxırıb, bərabərdir 66,5 dərəcə. Və yaxud qısa olaraq 90-dan enliyi çıxarıq, yəni ekvatorda zenitdə olan zaman enlik fərqi enliyin özünə bərabərdir. Sadəcə 90 çıx 23,5 qeyd eləyə bilərik. 40 dərəcə şimal enliyinə hansı bucaq altında düşəcək? Yəni 90 dərəcə zenit bucağından biz enlik fərqini, yəni 40-ı çıxırıq, bərabərdir 50 dərəcə. 20 cənub enliyinə də yenə də eyni şəkildə tapırıq. 90 zenit bucağından çıxırıq enlik fərqini, yəni 20 dərəcə, bərabərdir 70 dərəcə. Beləliklə biz günəş ekvatorda zenitdə olan zaman aşağıdakı enliklərə günəşin düşmə bucağını hesabladıq. Tropik 66,5 dərəcə, 40 şimal enliyinə 50 dərəcə bucaq altında düşəcək, 20 cənub enliyinə isə 70 dərəcə bucaq altında düşəcək. Diqqətinizə görə təşəkkür edirik.